Peygamberimiz buyurmuştu. Ana ve Ali gün ebeva hadihil ümme. Mən ve əmim oğlu Ali bu ümmetin atalarıyıq, mənəvi atalarıyıq. Mən ve Ali bir nurdan yaranmışıq, bir nurdan xəlq olmuşuq deyə buyurardı. Əli aleyhisselamın üstün olması ve İmam Cəfər Sadıq aleyhisselam buyurur. Ali gün evveluna ve efsaluna. Ali bizim birincimiz ve en üstünümüzdür, en fəzilətlimizdir. Bu baxımdan bu ayet ilə mübahilə ayəsi məhz İslamın digər dinlər üzərində qələbəsidir, zəfəridir. Bu İslam aləmində ən anılası, yad ediləsi ən mühüm tarixi hadisələrdən və faktlardan biridir və həmçinin də ilə İslamda bayram günü, qələbə, zəfər günü kimi olduğu üçün biz Allahdan diləyək ölərki günümüzə dək bizi Əhl-i Beyt əleyhimussalamdan ayrı salmasın. Amin.